Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 59, sual 10. Bu sualımız şifrəli əməllər mövzusuna aiddir. Biz görürük ki, bizim bölmə əməlimiz mövcuddur və bölmə əməlimizdə müəyyən ədədlər göstərilməyib, onların yerinə şəkillər verilmişdir. Bizim edəcəyimiz iş ondan ibarətdir ki, şəkillərin yerinə yazılası ədədləri tapıb, daha sonra bu ədədlərin hansı ədədlər olduğunu, yəni bizdən soruşulan sualı tapmalıyıq. Bölmə əməlimizə davam edək. Hansı ədədi 9-a bölsək, elə ədəd alınmalıdır ki, həmin ədəd də 9-u bir-birinə vurduqda 27 alınsın. Yəni, bizim bölənimiz mövcuddur, 9 ədədidir. Qismətimiz mövcud deyil və bölünənimizin yüzlük və onluq mərtəbə vahidləri də mövcud deyil. Biz bu şəkilləri tapmaq üçün nə üsulundan istifadə etdik? Əvvəlcə qisməti müəyyən etdik öz ağlımızda. Yəni, burada elə ədəd olmalıdır ki, həmin ədədi 9-a vurduqda 27 alınsın. Və biz bilirik ki, 3-ü 9-a vursaq 27 alınar. Və buraya 3 yazdığımız üçün digər eyni şəklin yerinə də 3 yazırıq. Daha sonra nəyə diqqət etməliyik? Hansı ədəddən 27 çıxsaq, 7 alınar. Biz bilirik ki, 34-dən 27 çıxdıqda 7 alınar. Qarğıdalı şəklinin yerinə də 4 ədədini yazdıq. İndi ədədlərimizin doğruluğunu yoxlayaq. 34 böl 9, 3, 3 vur 9, 27, 34 çıx 27, 7. Yuxarıdakı 2-ni gətiririk aşağıya. 72, 72 böl 9, 8, 8 vur 9, 72, 72 çıx 72, 0. Deməli, biz ədədlərimizi tapdıq. Bizim ilk şəklimizin yerindəki 3, ədədimiz 3, digər şəklimizin yerindəki ədədimiz 8-dir. Yəni, 38. Doğru cavab A bəndim. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.